Biosinos müəyyən ərazidə yaşayan müxtəlif növlərin populyasiyalarının cəmidir. Biosinosun bitki komponentləri fitosinos, heyvan komponentləri zoosinos, mikrobların komponenti isə mikrobosinos adlanır. Biosinosda əsas aparıcı komponent fitosinos hesab edilir. Məs o, zoosinos və mikrobosinosun necə olacağını müəyyən edir. Biotop ona xas olan yaşama yerlərinin abiotik mühit şəraitinin müəyyən ərazisidir. Biogeosinoz biotip və biosinozların cəmidir. Ekosistem öz aralarında enerji axını və maddələr dövranı ilə əlaqədar olan canlı orqanizmlərin və onları əhatə edən qeyri-üzvi cisimlərin sistemidir. Biogeosinoz terminini elmə Rus alimi Sukachev 1942-ci ildə gətirmişdir. Ekosistem ve biogeosinoz birbirine yakın anlayışlardır. Lakin sinonimler değildir. Biogeosinoz, fitosinozun serhedlerinde olan ekosistemdir. Onda ekosistem bir kadar imumi anlayıştır. Her bir biogeosinoz ekosistemdir. Lakin her bir ekosistem biogeosinoz değildir. Bizim planetimizin yegane ekosistemi biosfer adlanır. Biosfer yüksek dereceli ekosistemdir. Biosinozun 3 strukturu məlumdur. Növ strukturu, təzə strukturu, ekoloji struktur. Növ strukturu dedikdə biosinoza əmələ gətirən növlərin sayı və yaxud kütləsi başa düşülür. Növ müxtəlifliyi verilmiş birliklərdə olan növlərin sayıdır. Növ müxtəlifliyi bir qayda olaraq yaşından və temperatur, rütubətlik, qida sərvətləri kimi əsas ekoloji amillərin əlverişli olmasından asılıdır. Ekoloji struktur müxtəlif ekoloji qrupların orqanizmlərinin nisbətidir. Ekoloji strukturlarda oxşar olan biosinozlar müxtəlif növ tərkibinə malik ola bilər. Eyni ekoloji oyuqlar ekologiyalarına görə oxşar ola bilər, lakin qohum olmayan növlərlə oxşar ola bilməz. Belə növlər əvəzedici növlər adlanır. Heyvanların qida əlaqələri Biosenosda qida urundə rəqabət, neytralizm, simbioz münasibət, antibiyotik münasibət, rəqabət, amensalizm və s. kimi əlaqə formaları vardır. Neytralizm iki növün bir ərazidə birgə yaşamasıdır. Bu ərazidə həmin növlər üçün o nə müsbət nə də mənfi rol oynamır. Simbioz münasibət iki növdən olan fərdlərin birgə yaşamasının elə bir formasıdır ki, bu zaman hər iki fər Xarici mühitlə bilavasitə qarşılıqlı təsirdə olur. Xarici mühitlə münasibətlərin tənzimi hər iki orqanizmin fəaliyyəti ilə uyğunlaşır. Bitki bitki ilə, bitki heyvanla, heyvan heyvanla, bitki və heyvan mikroorqanizmlərlə simbiotik münasibətdə olurlar. Simbioz terminini ilk dəfə Alman botaniki Adebari 1979-cu ildə təklif etmişdir.